Tarixin uzaq və yaxın bölümləri şərti xarakter daşıyır. Bütün hallarda bizim bildiyimiz və bilmədiyimiz tarix var. Mustafa müəllim, xoş gəlmisiniz. Çox sağ olun, təşəkkür. Sizinlə mənim şəxsən mənim bir sətirlər verilişi yadınızdadırsa, o zaman... Adımı çəkmişdim. Yox, kitabının adını da çəkmişdiniz. Təkcə adınızı çəkməmişdik. Xallı Gürzə romanından bir parça da oxumuşduq. Xallı Gürzə romanını bir daha xatırlatmaq istəyirəm. Bu əsər Pənahəli xanın Pənahabad şəhərini salmasından və eyni zamanda bu əsərdə Gürzə adı altında onu o cür, o obrazla qeyd elədiyiniz həmin Gürzə, yəni yağı düşmən zaman-zaman bizim torpaqlarımıza əl uzadı, mərd oğullarımızı udub. Bu əsər 5 dəfə nəşr olunub. Bilirsiniz, mən yazışı nəşriyyatında işləyirdim. Rəhmətli Əcdər Xanbabayı da məşhur naşirdir də. Mən elə onun nəşriyyat açılınandan o nəşriyyatda işləyirdim. O zaman bilirsiniz, plana düşmək, çünki o təkcə nəşriyyat özü bunu həll eləmirdi, komitə özü həll eləmirdi. Axırda gedib çıxırdı mərkəzi komitəyə. Çünki mətbuat bilirsiniz də o zaman ideoloji vasitə olduğuna görə kitablar da oradan gərək keçirdi, təsdiqlənirdi. Mən o zaman 15 çap vərəqi həcmində kitabım vardı planda. Bilirsiniz, 2 il qabaq tutulurdu plan. Planda idi. Birdən ki, meydan hadisələr başladı 88-ci ildə. Onda mən fikirləşdim ki, bu saat bilavasitə Qarabağına bağlı baş verən bu proseslərdə, yəni eşqdən, məhəbbətdən, nə bilim, belə bir kitab yazmaq, belə bir kitabı çap elətdirmək bir o qədər vacib deyil, nəyən ki. Onda da mən Pənahanın nəvəsi Ağabəyim Ağadan, o Fətəli Şaha ki, ona ərə vermişdilər, siyasi niyahıdır əslində. Mən ondan bir povest yazmışdım, adını da qoymuşdum Təbəssüm Çiçəyi. İnsan güləndə dodaqlarında bir təbəssümü ona işarə eləmişdim. Amma mən tarixdən yazanda, əlbəttə yazısı tarixi olduğu kimi köçürmür, öylə tarix kitablarında var da onlar. Amma mən çalışıram ki, tarixi şəxsiyyətləri təhrif eləməyəm, onu haqqında yanlış fikir formalaşdırmayam. Çünki bədii əsərlərdən daha tez keçir xalqın yaddaşına. Gördüm ki, mən demək, İran həyatının onun haqqında daha zəngin şeylər əldə eləyə bilmədim deyil. Povesti çap elətdimədim açıq. Amma onu yazanda istər-istəməz Pənah xanı, İbrahim Xəlil xan haqqında, Mehdi Qulu xan haqqında kifayət qədər yəni, oxumuşdum, bilgim var idi. Amma elə ki, mən hadisələri görəndə mən dedim ki, doğrudan da Pənah xanla yazmaq lazımdır. İndi bilirsiniz də, Sovet dövründə yazanda Qarabağdan yazsan, yaxud da hər hansı bir tarix əsər yazsan, hökmən qəhrəmanı şair olmalıydı. Mən özüm qələm adam olduğuma görə heç də şairi, yazısını kiçitmək istəmirəm. Amma həqiqətən ölkəni darayan hakimdir də. Şair ideoloji cəhətcə nə isə yaza bilər, yaddaşları oyada bilər. Amma əlində qılınç vuruşan kimdir? Ölkənin xanıdır də. Ona görə də mən Qarabağdan getdiyinə görə Pənahəli xanı düşündüm və onun Qarabağ xanlığını necə yaratmağını, bilirsiniz də, o başqa xanlardan, Azərbaycan xanlarından fərqli olaraq, o heç bir hazır şəhəri özünə paytaxt seçməyib. O birinci dəfə Azərbaycan ərazisində Bayat kəndi var, ona yaxın yerdə Bayat qalasını tikib. Sonra Şahbulaq deyilən ona görə ki, o dağın altından min illərdir, yüz illərdir, 600 ildir su çıxır elə, ona bulaq, Şahbulaq deyirlər. Orada mənim bildiyimə görə birinci Şah Abbasın orada karvansarası dolu. Pənah xan fikirləşir ki, orada qalatıksın. Çünki ona ki, Şəki xanın üzərinə hücum eləmişdi. Baxmayaraq məğlub eləyə bilməmişdi Şəki xanı. O özünə daha başqa bir məkan seçmişdi. O, həmən o Şahbulaq qalasının ətrafı, orada Tərnəküt kəndi var. Elə Tərnəküt adı ilə adlanıb o qala. Orada tikmişdi, gördü, burada da ona mani olurlar istər-istəmə. Onda o Şuşanı seçdi. Orada demək, bütün Qarabağnamələrdə yazılır, körköslük,
yani malqara otlayan bir yerdir. İndi bəzi adamlar deyir orada keçmişsə şəhər olub, bərpa olub. Mən deyirəm valla şəhər olursa da getsinlər, qazıntı eləsinlər, aşkara çıxarsınlar. Amma yer üzündə bir kişi tikib bunu. İntihası bizim bir yan əlimiz olub ki, onun adı ilə Pənahabad adlanıb. Onun adı ilə pul da kəsilib. Amma Pənahəli xan nə tərdələr elə dünyadan köçən kimi əvvəl şişə demişik. Sonra ruslar gəlib şişə yox, şuşa deyib. Şuşa bugün də şuşa kimi qalıb. Ancaq mən Pənahəli yazanda əlbəttə şübhəsiz ki, mənim əsas qəhrəmanım Pənahəli xanıdır. Onun keçdiyi bütün həyat yoluna həqiqətən imkanım daxilində bədii cəhətdən işləmişəm, yazmışam. İlanda bir xüsusiyyət var. Ovunu ovanda gəlir höhmən bir dayaq nöqtəsi tapmalıdır. Bir ağac tapır. Məsələn, qurbağan odursa, o ağaca dolanır, sıxır onu içində, onu məhv edir. Mən bununla demək istəmişəm ki, tənqidçilər kitabdan çox yazsalar da, mənim əsas niyyətim çox batış tutmayıblar. Əsas mənim niyyətim o olub ki, əgər sənin daxilində, xanlıq daxilində, xanlıq yoxdursa, böyük mənada respublika daxilində, kənar qüvvələr daxildə bir sarınmağa, əlini tutmağa bir əl, güclü bir əl tapa bilərsə, istər-istəməz sən təcavüz eləyə bilər ölkənə, xanlığına. Bu mənada mən vermişəm. Əvvəl onu Karvan jurnalı çıxırdı o zaman. Mən ora təqdim elədim, onun böyük bir hissəsini 2 nömrə verdilər. 45, indi gülməli gəlir adamlara. 45 min, sonra gördülər ki, alıcılıq qabiliyyəti yaxşıdır. Növbəti jurnalı 46 min buraxdılar. Ölüm Məliyyəni 2012-də, onda 8 aya yazmışam. O, Şah Təhmansıqdan yazmışam. Bir də onun oğlu, 2-ci Şah İsmail'dan. Təsəvvürlə, o vaxt Səfəvilər dövləti bəylər, bəyliklər yaratmışdı da elə adın özünün vaxtından, Şah İsmail'in vaxtından. O təsəvvürlə, iqid bir oğlan olub, o iqid oğlan. Şirvan bəylər bəyliyində hətta gəlib Şamaxıda da işləyib 24 yaşında. Sonra Osmanlı Türkiyəsi ilə Səfəvilər arasında müharibə olmuşdu. Onda ehtiyat eləmişdilər. Görmüşdü ki, Sultan Süleymana qalib gələ bilməzdilər. Ona görə, çünki o hücum eləmişdi. Sultan Süleymanın özü yox, onun vəziri İbrahim. O, İbrahim Paşa. O hücum eləmişdi. Ona görə bu məcbur oldu ki, sülh bağlasın. Mən orada müharibə təsvir eləməmişəm. Mən orada demək, saray daxili çəkişmələri, sonra amma tarixə istinad eləyərək də, tarixi faktlara istinad eləyərək. Hakimiyyət uğrunda cəbhəyə bölünür qızılbaşlar. Bu qızılbaşlar hakimiyyət uğrunda bir-birinlə çəkişir, vuruşur. Orada bir də demək, Təhmasibin bir qızı oğlu Pərxan, həm də şair olub. Farsça balaca yazıları da qalıb. Bu çox sarayda atasının da buna hörməti varmış belə. Bunun sözü eşidilir. Bu Şah İsmail orada hətta ona mənzum bizim əlimizə çatmayıb bir mənzum onun qəhrəmanını təsvir edən bir mənzum naməsi də var. Adı bəllidir yazının adı amma mən əlimə keçməyib açıb. Bunu onu hakimiyyətə gətirmək üçün gedirlər, onu hakimiyyətə gətirirlər bir sözlə. Mən orada ölüm mələyini ancaq axırda işlətmişəm. Çünki bu da Osmanlılar kimi eləyir. Türmiyə düşəndə bunun yeganə bir qızı olur. Oradan çıxandan sonra gəlir bu bütün şahın övladlarının, özlərinin də ata bir ana ayrı qardaşlarının birindən başqa da. İki doğma qardaşı var. O da gözdən zəifdir. Bunların hamısını həyatdan götürür. Sizin ümumiyyətlə yaradıcılığınız həm keçmiş tarix, həm yaxın tarix, həm musiqimizin tarixi bir Qarabağlı olaraq bundan da yan keçməmisiniz. Müraciət elədiyiniz dövr, əhatəli və mövzular da genişdir. Mən şəxsən hər zaman bunu arzuluyuram, bir daha arzumu dilə gətirirəm.
kino işçiləri eşitsin. Hər zaman deyirəm, tarixi filmlər olmalıdır. Azərbaycanın tamaşaçısına, gəncliyə, gələcəyə vurğulamaq üçün yalnız yazılmış tarix deyil, eyni zamanda həmin tarixi vizual şəkildə onu həkk etdirmək lazımdır. Çünki vizual həll hər zaman insan görəndə, gənclər bunu görəndə, cəmaat bunu görəndə daha çox dərk edib, daha çox. Və şükür Allah ki, sizin də qələminizdən çıxan həm Xallı Gürzə, həm Ruhların Üsyanı, həm Fred Asif adında yazdığınız kitab, Mübariz haqqında, yəni hər mövzuda ola bilər. Bu qəhrəmanlıq tariximizdir, bu bizim tariximizdir və bunlar ekran özü görməlidir. Demək, Mehriban xanım, üzr istəyirəm, sözünüzü kəsirəm. Ruhlarını Süyanla da yazdılar, elədilər və mən qəribədir ki, mən onu yazanda hələ Möhtəşəm Yüzül getmirdi. Mən onu yazanda getmirdi. Sonra hamba həqiqətən onun müəyyən fəsillərini mən yazmışdım, gördüm ki, gedir. Mən çox sevindim ki, o tarixi eyni dövrdür deyib. Heç mən yanılmamışam da, belə müəyyən təsvirdə, insanların adında. İnandırsınız, səni laf ciddi ədəbiyyat adamları, indi burada adlarını çəkmək istəmirəm. Onlar hətta mazən gelirdi ki, Mustafa qardaş, elə bil 16-cı əsrdə yaşamışsan. Qəhrəmanları duymaq lazımdır da. Oxuyuram, bir detal mən bilirəm ki, bunun xarakteri nədir da, onu duyuram. Deməli, bir tarix müəllimi sizin dediyiniz o fikrə gəlmişdi. Ki, bəs siz bundan, bax, belə bir film, hazır bir senarisi var, niyə film çəkilməsin? Tariximiz epizodik. Fragmental şəkildə deyil, gərək sistemli və ardıcıl öyrənilsin. Xallı Gürzəyə görə çox adama borçlayan bir nəfər deyir ki, bəs bəli, mənim atam sizin o kitabınızı oxuyub demişəm ki, atam mən onun gələcəkdə, böyüyəndə bir iş sahibi olsam, mən o kitabı bir də buraxaram. Mən dedim, yox, o kitabı yox, sən mənim bu jurnalda çıxıb bu ölüm mələmi buraxarsan. O da onu 900 tirajından bıraxdı və o da alındı. Mən sözün düzü, belə inandıram səni film üçün çox belə əl verən bir əsərdir. Birinci Şah Təhmazı bilən çox gözəl filmdə çəkmək olar. Onun oğlu həmən o üçün. Mən nəyə görə onu özümə qəhrəman seçmişdim bu mövzunu. Həmin Şah Təhmazı bir yazın deyil. Həm də mən əsas o qəhrəmanı ki, əsl qəhrəmanı, hansısa bir yanlışlığa görə türməyə salarsansa, oradan o qəhrəman çıxmayacaq. Oradan o ölüm mələyi, Əzrail çıxacaq. Çünki onun bütün ruhu, bütün onun istəyi, hətta üzr istəyirəm, tarixi mənbələrin özündə var ki, birinci Şah Təhmasu bunun yanına 5 dənə cariyə göndərir. O cariyələr dərhal geri qaytarır. Siz təsəvvür edin. Yəni, bir insanı sən ancaq belə türmənin həyatında ora baxa, bura baxa. Bu gələndən sonra nə olacaq? Özlə mən o ikinci Şah İsmail'dan ki yazmışam, bu ikinci Şah İsmail'in dövrünü heç tarixçilərimiz hələ yaxşı açıq araşdırıb çox da yazmayıblar. İskəndər bəy Münşiyə əsaslanaraq yazmışam, onun əsərinə görə o tarixi, o dövrün insanıdır, onu yazıb. Danışdığınız tarixin yaxın tərəfini biz yaşamışıq, görmüşük, görmədiyimiz hissəsini, keçmişi araşdırırsınız, yazırsınız və bunlar, bu yazdığınız tarix istər uzaq tarix olsun, istər yaxın tarix olsun, bunlar hamısı bizim tariximizdir bunlar və siz onu qələmə almaqla, siz onu yazmaqla bir güzgü kimi əks etdirirsiniz vərəqə. Və sizcə, bax, bugün, bu saat, ürəyinizdə hansı istəyiniz qalıb ki, ona əliniz çatmayıb? Sizcə nə güzgü olmalıdır tariximizə? Vallahi bilirsiniz, güzgüyə baxanda güzgülər var, adam elə cürbəzür görükür. Birində çox özün-özünə vurulursan, birinə belə. Amma insanın gözündən güclü göz yoxdur. İnsanın çəkdiyini heç vaxt onu da bilmirsin. Mən
cəmiyyətimizdə hər şey laqeyddən uzaq olma istəyirəm ki, hər kəs laqeyddən uzaq olsun. Sonra hər kəs bildiyi işinə məşğul olsun. Hər kəs bacardığı işin dalınca getsin. Mən arz eləyirəm hər kəs yəni şahidi olmadığı dildən dilə köçən və bu şeylərə uymasın. Yəni onları tirajlamasın. Axşam bu yüngül şeylərdən mən demirəm gecə gündüz insanlar ağlamalıdır, çox ciddi şəkildə oturmalıdır, hamı alim kimi oturmalı, alim kimi düşünmür. Yox, millət elədir ki, millətin ağıllısı da olmalıdır, bəyi də olmalıdır, nökəri də olmalıdır. Heç kəsi qınaq obyektinə çevirməsinlər insanların. İnsanlar yəni heç kəsi özü insan özü heç zatdan sığortalanmayıb. Hər insanın başına nəsə, hər ailənin nəsə başına gəlir. Mən arz edirəm bizim xüsusən özəl televizorlar bu əyləncə şeylərinə həddindən artıq meylli olmasınlar. Mən bilmirəm o reytinqi valla kimlər icad eləyir, nə qayırır. Yəni yaşlı-yaşlı kişilər, xanımlar başdır. Bunları müəyyən səviyyəsi olmayan bəzən insanları cəlb eləyib orada danışdırmaq, dalaşdırmaq, film çəkib, seriallar çəkib ancaq qadınlar, qızlar bir-birindən ailədə o dalaşır, bu qışqırır, o söhür. Baxı, bu dünya bizə baxır. Bu dünya bizə baxır. Mən məsələn fərz eləyirəm, tər deyim valla. Bilirsən nədir? Dünya o qədər balacalaşıb ki, dünya bizi seyr eləyir. Bizə baxır, deyir, bunlar niyə belədir? Ah, sənin çəkdiyin. Amma bizim məsələn fərz elə keçmiş filmlərimizdən hansına baxanda ibrət götürmürdün? Laf kolxoz həyatından çəkilsin. Böyük dayağın baxanda oradan nə görürdük ki biz? Bilirsiniz nədir? Millətin min illər boyu qazandığı əxlaqi dəyərlər var ki, onu belə çox aşağı salı məişət səviyyəsində, birdən də belə yəni filmə gətirilmək lazım deyil. İnsan, mən indi danışdırırsınız, deyim mən özüm, mən kitabımla danışıram. Adam utanır, durduğu yerdə əsərim belə, kitabım belə. Yaxşı şeylərdən danışmaq lazımdır. Yaxşı şeylərdən danışmaq lazımdır. Qiymətli şeylərdən danışmaq lazımdır. Çünki çox böyük bir pedaqoq vardı, bir xanım deyirdi ki, pis kitablar oxumayın, pis musiqiyə qulaq asmayın, pis filmlərə baxmayın, pis adamlarla dostluq eləməyin. Nə üçün? Çünki insan zəkası xəlbir deyil, o süzülüb keçmir, qalır orada. Və ona görə ortamı seçmək uşaqlarımıza, gənclərimizə hansı ortamda olmağı tərbiyələndirməliyik, doğru yönləndirməliyik, nəyə baxsın, nəyə qulaq alsın, nəyi eşitsin. Ona görə siz kitabınızdan danışmalısınız. Mən sizinlə bu barədə söhbət etməliyəm ki, gənclər bunu bilsinlər, anlasınlar və nə yaxşıdır və nə pisdir seçim etməyi bacarsınlar. Çünki söylədiyiniz kimi yalnız hər gün gördükləri o nümunələri elə bilirlər ki, yalnız həyat bundan ibarətdir. Yox, əlbəttə həyat ondan. Amma deyil. Bəli, mən inanırsınızmı? Yəni, xüsusən rayonda yaşayan insanlarımız yəni televizora bir eykan kimi baxır. Televizora çıxırsa bu, amma yox, bu deməkdir, onlar da qoy iş istəyir, əgər qalarsa mənim bu sözüm. Televizora çıxan çox elə adamlar ola bilər ki, o həyatda çox da böyük bir ürək sahibi deyil. Sən elə hər şeyi onunla ölçmək lazımdır. Və gəlib ailənin sirrini, gəlib televizorlarda bu milyonların qarşısında sərgiləmək lazımdır. Keçmişin ən ucqar, ən uzaq məqamı da bizə aydın olmalıdır. Xronologiya xətrinə yox, səbatlı gələcək naminə. Uşaq vaxtı evimizin kölgəsindən bilirdim muğama saat başlayır, gedib qulaq asırdım və ona görə də bir çox muğam ifasılarına yazmışam. Xan əmi haqqında 2001-ci ildə dedim, məndən qabaq onun sağlığında Vəli Məmmədov yazıb, sonra rəhmətli Firudun Şünski yazıb. Dedim ki, mən yazsam ola bilər yazıcı dilin biraz yaxşı olar, amma elə həmən faktdır də. Mən 32 adamı danışdırıb, müsahibə götürüb xatirəsini yazmışam. 32 adam bu gün torpaqsanı yaşasınız, 29-u dünyasını dəyişib. Hamısı da görkəmli adamlardır. Vasif ad gözəl o. Vaqif Səmədoğlu'dan belə danışdırmışam, Səməd Turan dost olub ona görə. Nə bilim, bir çox Əli Baba Məmmədov, sonra İslam Rızayev. Xan əmi ilə kim o dövrdə yaşayıbsa, xan əmi yaşlı olsa da, cavan vaxtda onunla səhnəni bölüşdürürlər. Yaqub Məmmədov,
Ama bunlar hamısı bir-birinə dəyər verən insanlardır. Çox bir-birinə dəyər. Mən xanəmi ilə 3 dəfə görüşmüşəm. Mən cavan oğlanıdır. Sənət Vurunun 70 illiyinə görə, onun dostu olduğuna görə getmişdi. Xanəmi heç özündən danışmırdı. Cabbardan danışırdı ki, mən danışırdı. Şövkət Ələkbərovdan kitab yazmışam. Bir sənət yoldaşı haqqında nə isə belə artıq isə bir söz desin, nə varsın. Bunlar bilirsən sözün bilir, bunlar niye? Nəcib bir adamlar. Hər bir insan kimsə haqqında bir söz deyəndə mən ona dəfələrlə fikir vermişəm. Hər bir insan kimsə haqqında bir söz deyəndə o özü haqqında deyir onu. Şövkət xanım, hər hansı bir sənət yoldaşı haqqında ağzından çıxardığı söz onun ağzından çıxır. Öz haqqında deyir. Ona görə öz danışıqlarına, öz sözlərinə diqqət eləyiblər, alicənablıq eləyiblər, nəciblik qaydalarını riayət eləyiblər. Sizin dediyiniz məsələlər təəssüf ki, bugün biraz çəki düzənini pozub, itib. Amma biz bunu düzəltmək üçün məhz həmin o tarix haqqında olan ağır çəkili əsərləri yazmalıyıq. Ona görə deyirəm, filmlər təqdim olunmalıdır ki, hər bir insanın düşüncəsində, bir beynində bir boşluq var. Onu hər hansı bir qiymətli bir materialla doldura bilməyəndə nə ilə doldurur? Qeybətlə doldurur. Ona görə mən düşünürəm ki, zaman-zaman bu barədə danışmaqla çox güman ki, məsələləri təbii ki çözmürük. Amma heç olmasa bunu bir daha xatırlatmaq lazımdır. Bilirsiniz nədir? Biz o məsələn Üzeyir bəyin, Qara Qarayevin, Fikrət Əmirovun, Tofiq Quliyevin, o qəbildən olan bəstəkar Cahangir Cahangirovun o zirviyə qaldırmışdı ki, biz sənəti. Yəni biz təzədən onu gedib aparıb həyatın dibinə yuvarlamaq, təzədən onu ehtiyac yoxdur. Mən demək istəyirəm ki, müqəddəs məsələlərə toxunmaq olmaz. Qoyurlar Bakirə qalsın da. Çox təəssüflər ki. Görək. Görək. Mustafa müəllim, xoş gəlmişdiniz. Sağ olun, təşəkkür edirəm. Kəsək atana daş atarlar deyib müdrik atalarımız. Bizə uzanan düşmən əlini kəsərək, şanlı zəfər qazanıb, tariximizin hüzünlü, kədərli hadisələrinə bir məlhəm olmaq da varmış taleyimizdə.